Mesela evvel dostlarımı güldürdüğüm dostlarıma buradan seslendiririm. Ne kadar pulsuz gülmüşüz abi. İndi götürün kaytarın pullarımı sen. İşte bundan sonra pulsuz güldü yoktu. Ancak pulla. Bir meşhur oturuş oturum. Bir... bu üçüncü videonu okuyorum. Üçüncü. 333. Bana burada işkence verirler bu çıtıya göre. Üçüncü videonun şeylerini okuyorum. Biri yazıp ki mesela sen ölebilirsen. Bu şey mikrofonu tutan şahse demiştim onu. Bu gedişat hakkında fikirlerinizi de öğrenmek istiyordum. Nasıl gedişat? Yani hastalığın gedişatı necə olacak? Valla hastalığın gedişatı ölmeliyik. Dəqiq məlumat budur. Ne kadar çok ölsək o kadar çok yaxşıdır. Mən mesela həkiməm deyəndə ölmürəm çünkü mən lazımım. Mesela sən ölə bilərsən. Bunu qəşəng yazıb. Babat pozitiv xanımdır, babat. Yeni rolliklər gözləyirəm. Halal olsun, ürəyim getdi sənin üçün. Bu iş sənlikdir, həqiqətən. Getdi ürəyim. Telekanallarının birində bir proqram hazırla. Aparıcısı da sən ol. İnan çox baxımlı proqram olacaq. Gözləntimiz daha böyükdür səndən. Kanala çıxmağa ehtiyac yoxdur. Hələ bu bir proqramdır. Şəxsi kanalım var da, yəni mən hansı kanala gedim. Burada danışırıq da, bu pis danışırıq bəyən. Çekirik de film zadına rahat olmayın. Siz izlemede kalın, her şey yaxşı olacak. Güzel sözleri gördü, buradan teşekkür deyim. Ne hekimler isteyip bizi gelmemişim. Ağzım ağrıdı gülmedi. Doğrudan birinin karnı cırılır, birinin ağrı cırılır. Ben buradan hekimlere deyirəm, sizin yanınızı karnı cırıq, ağzı cırıq. Adamlar geldi, oradan faizimiz zahmet olmasa, buradan deyirəm. Onları mən eləmişim. Yani ben... Bunları mən eləyirəm, yəni göndərim. Faizimiz Əhməd olmasa da həkimlər, ağzı cırıq, qarnı cırıq kimsə gəlsə, oradan qoş edeyim, oradan estetik məstetik əl eləyim də yəni. Bu xanımın profilini kim bilir? Mən. Həyat sən nə qəribəsən? Instagram, TikTok, YouTube. Zəhmət olmasa. YouTube'da reklamları 5 saniyə var, onu çeyləməyin. Bax, indidən deyirəm. Həyat xanım, sən çalış həkimlərin əlinə düşməyəsən. Heç diş həkimlərinə də getmə. Mırtlaşacaqlar. Amma baba tutuzdurursan ha. Yəni, rey adı ilə mən sizə əhvalatlar danışıramdır, belə stand-up. Bəzi insanlar ölmür, deneyim daha iyi. Korona tutmuşam, özüm bilə-bilə. Deyib qucaqlamışam. Nə bilim, hokka verirəm də. Buna daha nələr eləmirəm. Nə ilə, hara ilə gəlirəm, buna eləyirəm də. Dəxli yoxdur, getmiş. Bir var aktyor, bir var artist, bir də var aktris. Videomun 15-ci günündə mənə dilləri değişmişsən. Videomun 5-ci günündə. Beşi, hələ 5-ci günüdür, yəni ki, vaxt olmaz, çatdıra bilməzsən dəyişməyi də istəyirsən. Mümkündür, yəni fırlanıb belə qala bilərsən də. Mən haçan necə dəyişə bilərəm, başa düşdüm, bizi saymırsa. Yəni ki, könə adamam, mən. Bundan qabaq fikirləşmirdilər ki, saymır, həyatdır, həyatdır. İndi mənim saymamağım oturub bir içdə. Mən bundan qabaq da belə idim və 5 gün ərzində insanın dəyişə biləcəyini düşünmürəm. Mən indi də dəyişməmişəm. Yəni ki, mənə heç vaxt özümdə dəyişiklik işte, məşhurluq, yəni nədir ki, mən bir dənə dəyişikliyi onda hiss edirəm ki, kartı böldürəməm. Onu demişəm, deyirəm, deyəcəm. Kartı rahat 12 aya, 6 aya böldürən adam idim. Mən 20 manatı köynəyə alıb, bir mahalli köpüyü ayda ödəyən insan olmuşam. Yəni ki, indi mən bunu ödəyə eləyə bilməm. Mən niyə 2 aya böldürməliyəm, hər ay 10 manat ödəməliyəm? Ləzzət eləmir. Karantinada polisin biri saxlayıb məni. O da direktor gedirdi, dəvə vəzifə. Bax, direktor, əsl direktor. Oldum Zahur Tahirsoy. Strategiya, necə? Direktor bir də əslində var, prosta ki, mən özüm göstərdim. SMS tezə yığışdırılıb, ancaq işi olanlara da. Bütün karantina məni polis saxlamadığına görə mən hiç istəyərdim. Bilmirəm, niyə, ya görmürdü deyənə, bilməm. Fikirləşmir, bu uşağın neyin sağ uşağıdır, buna ne söz demək olmaz, nə deyim mən buna? Belə düşünüb deyənə düşünürüm. Bu üçün polis məni saxladı, dedi ki, ara gəlirsiniz xanım, icazəviz var. Mən de təbii ki, əyib olar ki, uşaq olasın. Dedim, bəli var, telefonda olurdu onun icazələri. Bu göstərdim telefonu, polisə yazığım gəldi. Polis orada yazını böyüdür, o direktor yazısını oxudu, qəbul eləmədi. Sonra o başladı böyüdməyə. Və onu böyüdür, mənə baxır, mən böyüdə bilmir. Beyin yanım da polisdə başa düşdü. Ücə dilə gəldi ki, siz direktorsınız. Bir saatlik işim var idi. Girdim, su zadı açdırdım, kartı zadı aldım. Polis hələ də belə idi. Ücə heç kimi saxlayamirdi. Ay baş tutdum, anamın Instagramı var, eləməyim belə. Bax, qurban olum, rəyləyi yazanda başa düşürəm. Mənə direktə yazın, tənqidlər bizi. Girir sonra mən toparlaya bilmirəm arvadı evdə. Girirəm, görürüm zamanda.
şeyler yazıp belediye, elediye. Amin gelse bir anam bir. Beleli de hemen. Bir de familya sende deyip Melikova. O orada vafşem yazmıyın ha. Sen kızım demeyiz adı istedim. Veren. Bak Allah'a ki bir de görürüm sizinle şahsızla danışıp elçi gelsiniz bize. Bunu katıyım. Benim anamın bu kaseti var ey. Demirəm ey evde kalmışsan. Böyle bir mesaj yazıp bir defa mənə. Bastı. Kızım sen demirəm ey evde kalmışsan. Ama ki yaşın da keçir. Ha, geçseydin yaxşı olardı. Mən de neve gör. Ha, sen neve görəcəksin deyene mən məcburam. Mən hiç özümü evde kalmış kimi hissedemem. Dövlət deyib evde kal, evde kalıram. Sonra neyse, neyse bağlayaq söhbəti eve gitmeliyim. Doğrudan xasiyyətim ağır insanım. Prosta ki da sənətim budur da neyim? Bitirdik. Yani rəy adıyla sizə başka bir video çektik bu dəfə. Doğrudan təzə videolarda qəşən rəylər var. Hayat sen ne garibesin.